Salam uşaqlar. Salam uşaqlar. Salam. Sənin adın nədir? Mənim? Hə, sənin. Mənim adım Zəbişdir. Mənim 5 yaşım var. Bəs sənin? Mənim? Yox, o qaqaşın. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Yadımdan çıxdı. Dinəndə qaqaş. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Şo. Uşaqlar, sizin mamanızın adı nədir? Mənim mamamın adı, bilirsiniz nədir? Mama. Bəs papanın? Papamın adı eşşək. Bunu sənə kim deyib? Bunu mənim mamam deyir həmişə. Eşşək qız, eşşək deyir mənə. Eşşək qız, eşşək. Belə deyir. Mənim adım Topuzdur. Mənim 4 yaşım var. Mən siqaret... Mən şəkil çəkə bilirəm. Mən R hərfini deyə bilməyəm. Şo. Sən böyüyəndən sonra kim olmaq istəyirsən? Mən böyüyəndə papam kimi olmaq istəyirəm. Papan harada işləyir ki? Papam heç yerdə işləmir. Nənəm deyir ki, sənin papan matiskadır. Maman istəyir qazanır, papan dolanır. Şo. Mən isə böyüyəndə İlhamə Quliyeva kimi rəssam olacaq. O rəssamdır. O balet oynayır. Rəssamdır. Bəs sən böyüyəndə kim olmaq istəyirsən? Mən bir dəfə papama dedim ki, mən böyüyəndə Samir Bagirov kimi olmaq istəyirəm. Papa heç nə demədi? Hə? Papa heç nə demədi? Nə? Deyirəm, papa heç nə demədi? Yox, papam heç nə demədi. Amma sağ qulağım indiyənə kimi eşitmir. Siz evdə it saxlayırsınız? Bəli. Bizim evimizdə it yoxdur, amma bizim evimizdə nənə var. Atam işə gedəndə mamam həmişə deyir, bu qoca çaxtar ölsəydi canımız qutayaydı bundan, ay Allah, belə deyir. Bizim evdə it yoxdur, bizim evdə nənə də yoxdur. Bizim evdə bibi var. Mama deyir ki, bu... Qapı? Mama deyir ki, bunun da üzünə qapı açılsaydı canımız qutarardı. Bunun qaşlarına bax, Brejnevə oxşuyur. Elə deyir həmişə. Yaxşı uşaqlar, siz bağçaya gedirsiniz? Bəli, mən bağçadan 5-ci sinifdə oxuyuram. Mən deyim, bağçada. Bağçada özdən bizim müəlliməmiz bilsən nə eləyir? Yox. Supun içindən əti çıxardı, apağı evə azza yemiş. Bizim müəllimə bağçada, mən bağçaya dediyəm. Mən bağçada 5-ci sinifdə oxuyuram. Bizim müəllimə supun içindən əti də çıxardır, kartofu da çıxardır, gətirir evə. Hə, müəllimə mənim mamamdır. Şo. Uşaqlar, siz müğənniləri tanıyırsınız? Bəy, mən tanıyıram. Xuma Qədimova. O mahnısını da bilməm, oxuyum. Buyur, oxu. Gecənin əynində gecə çöynəyi, çöynəyin altında... Lifçi. Tərbiyyəsi. Yaxşı. Siz başqa müğənniləri tanıyırsınız? Bu Eyyumla Erayız, ha baxırsan toydadır. Faik Ağayev əmi elə bizi boydadır. Tıqqılıdır. 6, 7, 4, 3, 2. 50 santimetrdir İzzətin varatniki. Siz şeir bilirsiniz? Bəli, mən bilirəm, şey bilirəm mən. Saxta baba, saxta can, hardasan bu vaxta can, hədiyyə ver sənə qurban, malan alasan şivan. Mən də bilirəm, deyim. De. Şaxta baba, şaxta can. O mənim şeyimdir. De, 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 dəhşət edən bir uşaq. Çıxdı buz üstə qoçaq. Ayağına dəydi, daş yıxıldı, oldu. Qaqaş.